Ötən gün dünyasını dəyişən Respublikanın əməkdar artisti Novruz Qartal Gəncədə dəfn olunub. Aktyor Gəncənin İmamzadə qəbirstanlığında torpağa tapşırılıb. Dəfn mərasimində aktyorun yaxınları, sənət yoldaşları, dostları iştirak edib. Bildirilib ki, Azərbaycanın teatr sənətində aktyorun öz dəsti xətti olub. Tamaşaçılar onu yaratdığı maraqlı obrazları ilə tanıyıb və seviblər. Tamaşaçı zalı həmişə dolu olardı. Mesela tələbələr orada yer olmaz ki, geçsin, arası otursun, baxsın. Bax, o vaxtı biz Novruz Qartalın köməkliyi ilə biz Muskomediya girərdik, o tamaşalara baxardıq. Novruz Qartal Muskomediyada işləyirdi. Hamıya qarşı həssas olan bir insan aranızdan getdi. Allah rəhmət eləsin. Novruz Qartalı mən uşaq vaxtlarından efirlərdən görmüşəm, sevmişəm. Bəlkə nələr isə ondan əxs eləmişəm. Həm teatra, həm o doğmalarına təəssüf hissi ilə, dərin hüzündən baş sağlığı verirəm. Allah rəhmət eləsin. Məlumat üçün bildirək ki, Novruz Qartal 1947-ci ildə anadan olub. Aktyor 1966-cı ildə Dövlət İncəsənət İnstitutunun aktyorluq fakültəsinə daxil olub. 1967-ci ildən Azərbaycan Dövlət Musiqili Komediya Teatrında çalışıb. Fəaliyyəti dönəmində özünü epizodik və əsas rolların bacarıqlı ifaçısı kimi göstərib. Azərbaycan dramaturqlarının, eləcə də xarici yazıçıların əsərlərində onlarla yadda qalan surətlər yaradıb. Onun Toy Kimindir də Qoşun, Durnada Dursun, Hicranda Baləmi və onlarla tamaşalarda yaratdığı obrazlar tamaşaçıların rəğbətini qazanıb. Novruz Qartal 2013-cü ildə Azərbaycanın əməkdar artisti fəxri adına layiq görülüb. O bir neçə dəfə prezident mükafatçısı olub. Aktyor uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Mədəniyyət Nazirliyi əməkdar artistin ölümü ilə bağlı nekroloq yayıb. Allah rəhmət etsin.